Bismillahirrahmanirrahim. Allah Tebareke ve Teala Kur'an-ı Kerim'də peyğəmbərlərin seçilməsinin səbəblərini göstərir. Məsələn, Cümə surəsində buyurur ki, Allah insanların öz içərisindən bir peyğəmbər seçir, ona görə ki, Allahın ayələrini insanlara tilavət etsin, oxusun. Yəni, Allah Teala'dan vəhyi qəbul etsin, xəbərləri qəbul etsin və insanlara çatdırsın. Yəni, peyğəmbər bir növ insanlarla Allah arasında bir vasitə olur. Allahın insan üçün nəzərdə tutduğu proqramı, həyat tərzini insanlara çatdırır. Ona görə buyurur ki, peyğəmbər Allahın ayələrini insanlara oxuyandır. Ondan sonra buyurur ki, bu ayələrin əsasında insanları paklasın, onların həyatını paklasın, bütün sahələrdə təmizlik, paklıq olsun, halallıq olsun və onlara kitab və hikməti öyrətsin. Kitab və hikməti, yəni məsələn Qur'an-ı Kerimi, yəni Allahın göndərdiyi o naməni insanlara öyrətsin və hikməti də öyrətsin. Hikmət yəni bu elmi, bu məlumatı necə istifadə etmək lazımdır, harada istifadə etmək lazımdır. Yəni bilməkdən əlavə zamanı və məkanı da insan gərək müəyyənləşdirsin. Hər şeyin öz yeri, hər deməli sözün öz məqamı var. Burada gərək insan o əndazəni tanısın, o şəraiti nəzərə alsın. Buna hikmət deyərlər. Peyğəmbərlər bunu da insanlara öyrədiblər. Ona görə peyğəmbərlərin seçilməsinin və göndərilməsinin əsas hədəflərindən biri də bunlardır. Və bu da Qur'an-ı Kerimin bir ayəsində, Cümə surəsinin ikinci ayəsində öz əksini tapır. Və səlamu aleykum və rəhmətullah.